9 noyabr 1918-ci tarixli qərarı. Milli bayraq kimi göy, qırmızı, yaşıl rənglərdən ibarət, ağ, aypara, 8 köşəli ulduzdan ibarət bayraq qəbul edilsin. Dövlət bayrağı 3 üfüqi zolaqdan ibarət düz bucaqlı parça şəklindədir. Üst zolaq mavi, orta zolaq qırmızı, aşağı zolaq yaşıl rəngdədir. Bayrağın hər iki yüzündə ağ rəngli aypara və 8 köşəli ulduz təsvir edilir. Mavi rəng türklüyü, qırmızı müasir cəmiyyətimizi, devamlar tənimizi, yaşıl rəng isə İslamı təmin edir. Azərbaycan müstəqilliyi əldə etdikdən sonra bu bayraq yenidən dövlət bayrağımız kimi təsdiq edilmişdir. 2009-cu ildə isə 9 noyabr günü Azərbaycan bayraq kimi qeyd olunur. Qanın üstünə kölgələr